Təbii ki, İlqar Məmmədov azadlığı haqq edir. Çünki İlqar Məmmədovun işi ilə bağlı həm Avropa İnsan Hakları Məhkəməsinin qərarları var, həm də Azərbaycanda demək olar ki, hər kəs bilir ki, İlqar Məmmədovun heç bir günahı yoxdur. Azərbaycanda onunla bağlı, onun işi ilə bağlı keçirilən məhkəmələr saxta olubdur. Bu məhkəmələrin bir çoxunda biz iştirak etmişik, digər dostlarımız iştirak edib, jurnalistlər çəkiblər, görüblər, danışıblar, yazıblar. Yəni, Azərbaycan ictimaiyyəti, o cümlədən də Azərbaycan xaricində hər kəs bilir ki, İlqar Məmmədovun işi qurama işdir. Və İlqar Məmmədov məhz Azərbaycan iqtidarının və ilk növbədə İlham Əliyevin alternativ olduğuna görə həbsdədir, həbs olundu və İlqar Məmmədov alternativ fikir, müxalif fikir söylədiyinə görə, hakimiyyəti tənqid etdiyinə görə, yəni siyasətçi, müxalifətçi olduğuna görə həbs olunubdur. Yəni onu Avropa İnsan Hakları Məhkəməsi də bir məhkəmə olaraq, beynəlxalq məhkəmə olaraq bunu təyin edibdir, bununla bağlı da qərar veribdir. Ona görə mən düşünürəm ki, burada humanistlikdən daha çox mən fikirləşirəm ki, İlham Əliyev Azərbaycanın düşdüyü bu durumu, yəni Avropa İnsan Hakları Məhkəməsi ilə bildiyiniz kimi kommunikasiya çox yaxın bir zamanda bitdi və Azərbaycanın Avropa Şurasında olub-olmaması məsələsi artıq yəni gündəmdədir və Avropa Məhkəməsi bununla bağlı qərar verəcək və ümumən məhz buna görə, bu işə görə, təbii ki, burada yalnız İlqar Məmmədov işi deyil, digər siyasi məhbusların, digər deməli, hüquq pozuntuları da var sözsüz ki, amma ilk növbədə bu məsələyə görə Avropa Şurası ilə Azərbaycan hakimiyyəti arasında ciddi problemlər yaşanır. Azərbaycan dövləti arasında ciddi problemlər yaşanır. Və bu problemləri həll etmək lazımdır. Yəni, İlqar Məmmədovun bugün həbsdə qalması Azərbaycanın müsbət imicinə xələldir. Azərbaycan müsbət imici üçün belə deyə də, müsbət heç bir tövbə vermir, tam əksinə. Ona görə mən düşünürəm ki, burada humanizmdən daha çox rasional düşüncə desək daha məqsəd uyğun olar. Səməd Seyidovla bağlı verilən qərardan sonra sizcə Aşbəli Azərbaycan münasibətləri hansı istiqamətdə dəyişəcək? Hər halda düşünürəm ki, Səməd Seyidov bundan sonra Aşbanın sessiyalarında iştirak edə bilməyəcək. Çünki o 2 il ərzində nəinki iştirak, nəinki orada bir fikir bildirmək, hətta sual vermək belə hüququndan məhrub olunubdur. Yəni onun oradakı iştirakı artıq mənasız bir prosedura çevrilibdir. Düzdür, Azərbaycan iqtidarı belə deyək də öz o heç ad da tapa bilmirəm açığı buna. Yəni öz qeyri belə professional və dövlətçiliyə heç də uyğun olmayan bu hərəkət yəni siyasətini davam etdirsə, təbii ki, onu yəni bir deputat kimi geri çəkməyəcək. Yəni bir nümayəndə kimi geri çəkməyəcək və bundan sonra da Səməd Seyidov orada iştirak etməyə çalışacaq. Təbii ki, sual vermək, müzakirələrdə iştirak etmək, fikir bildirmək imkanı olmasa da, amma belə deyək də, altdan hansısa proseslərə müdaxilə etməyə hər halda çalışacaq. Mən belə düşünürəm və mənə elə gəlir ki, Azərbaycan iqtidarı elə bu şəkildə də hərəkət edəcək. Çünki onun bütün indiyənə qədər bu illər ərzində həyata keçirdiyi siyasət onu göstərir ki, burada belə deyək də, bir dövlət adamı kimi düşünüb dövlətin maraqlarını, bu xalqın və ölkənin maraqlarını düşünüb qərarlar verilmir. Qərarlar sadəcə belə deyək də, bir dar çərçivədə olan insanların maraqlarına uyğun qərarlar verilir. Ona görə mən düşünürəm ki, Səməd Seyidov yoluna davam edəcək. Amma bu Azərbaycana heç nə qazandırmayacaq, Azərbaycan iqtidarına da heç nə qazandırmayacaq və düşünürəm ki, sonuc etibarilə Azərbaycan hakimiyyəti ilə Avropa Şurasının institutlar arasında o problemlər ki var, bu problemlər daha da dərinləşəcək və müəyyən bir dövr qırılma nöqtəsinə qədər gələcək. Belə, ona görə mən fikirləşirəm ki, Səməd Seyidovu geri çağırmaq lazımdır. Azərbaycanda azad və ədalətli parlament seçkiləri keçirilməlidir ki, xalqın iradəsini əks etdirən insanlar, şəxslər deputat seçilib, sonra da nümayəndə olaraq Avropa Şurasında ölkəmizi təmsil etsinlər. Bu olmayana qədər
Səməd Seyidov olmasın, başqa birisi olsun, bunun heç bir təsiri olmayacaq bu münasibətlərə, mən düşünürəm. Hərəkatdan partiyaya çevrildiniz, amma hələlik məclis iclasınız baş tutmayıb. Bu arada nə deyə bilərsiniz? Doğru buyurdunuz, yəni bizim qurultayımız hardasa bir ay bundan əvvəl keçirildi və qurultaydan həmən sonra biz məclisin, yəni partiya məclisinin ilk toplantısını keçirib məclisin sədrini, komitə rəhbərlərini, o cümlədən idarə heyətin üzvlərini seçməyi planlaşdırırdıq. Lakin bu arada İlqar Məmmədovun həbsdən azad olunma ehtimalı vardı. Və məhz bu ehtimalı nəzərə alaraq biz düşündük ki, may ayının sonuna qədər, hətta deyərdim ki, iyun ayının birinci həftəsinə qədər məclisin toplantısını keçirməyək. Çünki istəyimiz ondan ibarətdir ki, əgər İlqar Məmmədov bu vaxt ərzində həbsdən çıxacaqsa, məhz onun iştirakı ilə məclisimizin tarixi birinci iclasını keçirək. Yəni, səbəb bundan ibarətdir və düşünürəm ki, hər bir halda çox yaxın zamanda məclisin toplantısı olacaq. Orada dediyim kimi idarə heyəti seçiləcək, komitə rəhbərləri seçiləcək, məclisin sədri gizli səs vermə yolu ilə seçiləcək və bundan sonra artıq kollarımızı necə deyilər çırmalayıb işə başlamalıyıq. Daha dinamik, daha aktiv və daha fərqli bir komandayla, daha belə deyək də, fərqli bir strukturla işə başlamalıyıq. Və onu da qeyd etmək istəyirəm ki, biz elə etməliyik ki, real partiyası sadəcə bir deklarasiyalar, bəyanatlar partiyası olmasın. Bu partiya ilk növbədə iş, hərəkət partiyası olsun. Təşəkkür edirəm.